Başlayaq sualların izahına. Deməli, burada nə deyir bizə? Birinci növbədə bu cür irrasional bərabərliyi həll etmək üçün xassəni mütləq şəkildə bilmək lazımdır. Məsələn, kök altında f(x) tutalım ki, kiçikdir hər hansı gx funksiyasından. Deməli, bunun üçün İlk növbədə biz bilirik ki, f(x) böyük bərabər 0 olmalıdır. Yəni kökün altındakı ifadə 0-dan böyük bərabər olmalıdır. Burada sonra gx ən azından 0-dan böyük olmalıdır. Və bu şərtlər verildiyi daxilində, verilənlər daxilində f(x) kiçikdir g kvadrat x formasında bərabərliyə baxmaq olar. Niyə gx 0-dan böyük? Gx-in 0-dan kiçik mənası olmur. Məsələn, tutalım ki, kök altında 2x üstə gəlsin 1 kiçikdir -3. Belə bir bərabərlik yoxdur. Həllər boş yoxdur. Ona görə hökmən gx bu verilən gx funksiyasına 0-dan böyük şərti götürülməlidir. İndi gecə bərabərliyin həllinə bunu kiçildi. Qayda kimi qeyd bunu götürün. Misalın izahında da bizə bu ifadəni deyir. İlk növbədə mən 3x çıxılsın 11-i böyük bərabərdir 0, 3x böyük bərabərdir 11, x böyük bərabərdir 11 bölü 3, bu deyilər 3'də 2. Bu bir xassə. İkinci xassə gx-in 0-dan böyük xassəsi, gx-in yerində duran budur. Yəni x çıxılsın 1 böyükdür 0, x böyükdür 1-dən. Deyə bilərsiniz ki, müəllim, niyə böyük bərabər götürmədim? Onları hər ikisinin böyük bərabərlik şərti götürsəm, o bərabərlik ilə bir-birinə bərabər olar da, ona görə böyük bərabərlik şərti götürmək olmaz. Sonra ikinci şərt bu və nəhayət sonuncu şərtdə bu sonuncu verdiyim bu şərt. O şərtdə yəni 2 kökün altında 3x çıxılsın 11 kvadratı, daha doğrusu bunun bəli hər tərəf kvadrata yüksəldirik. Kiçikdir x minus 1'in kvadratı. 2'nin kvadratı 4 vurulsun 3x çıxılsın 11 kiçikdir x kvadrat. Deməli minus 2x üstə gəlsin 1. Kvadrat tənliyi həll eləsək. Onu biraz naziklədik. 4'ü 3'ə vursaq 12x çıxılsın 44. Kiçikdir x kvadrat çıxılsın 2x üstə gəl 1. Nisbətən biraz yığsaq bunu. X kvadrat çıxılsın 2x üstə gəlsin 1. Çıxılsın 12x üstə gəl 44. Böyükdür 0-dan. Bildiyinizdə niyə böyük olursa, mən elə bir ki, bu ifadəni keçirdim bu tərəfə. Onda olur x kvadrat çıxılsın 14x üstə gəl 45 böyükdür 0-dan. Sonra diskriminantı tapsaq deyə bərabər b kvadrat çıx 4 alsa 4 kere 5 20 4 kere 4 16 18 eləyər 16. Tənliyin kökləri x1 14 çıx 4 böl 2 5 x2 bərabərdir 14 üstə gəl 4 böl 2 9. Deməli, tənliyin 2 kökünü tapdıq biz. Və bu köklərə görə ədəd oxu çəkək. Sonra ədəd oxunda 5'i almır daha doğrusu, ona görə 5'i bu formada işarə edəcəm. 9
Bizə nə lazımdır? Sıfırdan böyük müsbət, mənfi, müsbət. Sıfırdan böyüksə deməli mənfi sonsuzluq 5 birləşir 9 müsbət sonsuzluq. Və əlavə olaraq biz burada əlavə şərtlər də almışıq. Bu əlavə şərtləri hökmən nəzərdən keçirmək lazımdır. Məsələn, bu hissəni silək. Bizə lazımdır da oxu. Birinci şərt nə almışam? 3/2-dən böyük. Tutalım ki 3/2 mesela 3/2 burada. Bundan böyük. Böyüklər haradır? Bax bu hissə 3/2-dən böyüklər. Bunu belə əhləyək ki bilin. Deməli 3/2. Sonra birdən böyüklər. Bir daha soldadır. Tutalım ki bu rəngdən qoysam. Biri almır. Birdən böyüklər bu formada getsə. Sonra mənfi sonsuzluqdan 5'ə, mənfi sonsuzluqdan 5'ə hansı aralıqdır? Mənfi sonsuzluqdan 5, bax bu aralıqdır. Qırmızı rəngdən rəngləyirəm bunu. Və 9'dan müsbət sonsuzluğa da bu aralıqdır. Bizdə indi bu üçünün kəsişdiyi aralıq hara oldu? Üçünün kəsişdiyi aralıq oldu 3/2-dən 5'ə birləşir 9'dan müsbət sonsuzluğa. Deməli